Ludogorets'in diline desek, bize tecavüz ettiler. Salam değerli izleyiciler, değerli futbol severler ve Qarabağ severler. Size mühteşem haberi gecə-gecə çatdırmağı özümə borc bildim. Bugün Çempionlar Ligasının 3-cü təsnifat mərhələsinin cavab oyunları keçirilib. Azərbaycan çempionu Qarabağda növbəti maçına çıxıb. Qurban Qurbanovun rəhbərlik etdiyi kollektiv play-off-a vəsqə uğrunda Bolqarıstan çempionu Ludogorets ilə mübarizə aparıb. Bu komandaların ilk oyunu Bolqarların qələbəsi ilə yekunlaşmışdı. Cavab görüşünün əsas vaxtında isə Qarabağ 3-2 hesablı qələbəyə sevinib. Bu yüzden əlavə vaxta ehtiyac duyulub. Bu hissədə daha 4 gol vuran Ağdam klubu darmadağınla play-off-a yüksəlib. Bütün qalibi olan Qarabağ Çempionlar Ligasının play-off mərhələsində Xorvatiya çempionu Dinamo Zagreb ilə üz-üzə gələcək. Məğlub olan tərəf Ludogorets isə Avropa Ligasına yuvarlanıb və orada play-off mərhələsində Petrokub TNS cütünün qalibi olan Moldovanlarla qarşılaşacaq, yəni Petrokub klubu ilə. Bəli, Qarabağ komandası Ludogorets səddini keçməyi bacardı. Ümumi hesabda 8-4 hesabı ilə qalib gəlib play-offa yüksəldi. Play-offdakı oyunların tarixləri və rəqibimiz Dinamo Zagreb haqqında məlumatlar ekranda gördüyünüz videoda yer alıb. Ona görə də bu videonu mütləq izləyin. Ekrandakı videoya toxunun və sona qədər izləməyi tövsiyə edirəm. Kanalımıza abunə deyilsinizsə, abunə olub bildirişlər açıq tutun. Videonu bəyənməmişsə bəyənin və şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Növbəti videoda görüşərik, hələlik.